kara geçsen göz sevindir, gönüller aç yüreği dindir. Hara geçsen göz sevindir, gönüller aç yüreği dindir. Ele terpen, ele davran, gören desin ne güzeldir Azerbaycan. Gören desin ne güzeldir Azerbaycan. Ayağını yere berk bas, dizlerini dünyaya yas, aklımından kopsun tufan. Ayağını yere berk bas, dizlerini dünyaya yas, aklımından kopsun tufan. Gören desin ne güzeldir Azerbaycan. Gören desin ne güzeldir Azerbaycan. Dal başından çenenmesin, etibarın tükenmesin. Dal başından çenenmesin, etibarın tükenmesin. Dost yaransın dostluğundan, gören desin ne güzeldir Azerbaycan. Gören desin ne güzeldir Azerbaycan. Bizim elde sadakat var, esirlerden emanet var, insan kimi insana yan. Bizim elde sadakat var, esirlerden emanet var, insan kimi insana yan. Alem görsün nece yanır Azerbaycan. Alem görsün nece yanır Azerbaycan. Gören desin ne güzeldir Azerbaycan. Gören desin ne güzeldir Azerbaycan. Teşekkür ederim. Çok sağ olun. Çok sağ olun. Teşekkür ederim. Sabahınız xeyir olsun əziz tamaşaçılar. Muğam müsabiqəsinin qalibi Sərxan Bünyadzadən gözəl bir ifası ilə açdıq verilişimizi. Azərbaycanını vəsf elədi. Və əlbəttə ki bu musiqilər bizim verilişimiz boyu davam edəcəkdir. Təşəkkür ederim sizə. Çox sağ olun. Mən də salamlayıram sizi. Çox sağ olun. Qonağımızı salamlayıram. Bəli, qonağımız da bugün mənim çox sevdiyim bir insandır. Gözəl ziyalımızdır. Çox zəngin bir insandır və çox təvazökar bir insandır. Mən onun müxtəlif regaliyalarını sadalaya bilərəm, amma özü söylədi ki, məni konkret olaraq, qısa olaraq şair Səlim Babulluoğlu kimi təqdim elə. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz Səlim bəy. Təşəkkür edirəm. Necə ifa edirdi Sərxan? Gənc, amma istedadlı bizim ifaçımızdır. Bir musiqi və çox gözəl bir ifa. Hətta mən kulistə sizə dedim ki, biraz elə bir Akif İslamzadənin səsinin çalarını hiss elədim sanki. Onun tərzini hiss elədim. Çox sağ olun, təşəkkür edirəm. Təbrik edirəm, uğurlu olsun. Minnətdarım, mən də sizə uğurlar arzu edirəm. Çox sağ olun. Siz hazırlaşın, sizin ifalarınız bir qədər sonra təqdim olunacaq. Səlim, biz isə keçək, əyləşək və söhbətimizə başlayaq. Səlim Babulluoğlunu 30 ilə yaxın bir müddətdir tanıyıram. Bəli. İnstitut vaxtından. Və odur ki, mən sizə icazə verin elə adınızla müraciət edeyim. Açığın deyim ki, sizi çoxdan tanısam da, Səlim, efir öz yerində. Orada müraciət forması siz olmalıdır. Kulistə belə mən sizə bu uzun illər ərzində sən deyə bilməmişim. Bunun səbəbi nədədir? Bunun səbəbi yəqin bizim vərdişlərimizdədir. Aha. Və biz bir-birimizə müraciət edəndə yalnız şəxsimizə müraciət eləmirik, eyni zamanda ətrafımıza bir-birimizə müraciət elədiyimizi də göstəririk. Yəqin ona görə bax bu müəyyən o qaydalar, vərdişlər bizi bir-birimizə
sən deyə müraciət eləməyə icazə verməyib. Hər sanki biz tələbə yoldaşı olmuşuq, belə deyə bilərik. Eyni dövrdə təhsil almışıq və bəlkə bütün bunlar icazə verə bilərdi ki, biz deyə. Və bir də efir xaricində görüşlərimizin sayı çox olmayıb. Ona görə yəqin bunun da təhsil olub. Amma mən burada bir nüansı da, bunu efir öncəsi aklıma gəldi, niyə belədir? Tutdum bir nüansı da. Tələbəlik vaxtlarını mən həmişə düşünürdüm ki, Səlim vaxtından tez böyüyüb. Çünki bizim aramızda bir yaş fərq olmasına baxmayaraq, siz bizim qrupun oğlanları ilə daha çox yaxınlıq eləyirdiniz. Xüsusən Rafiq müəllimlə. Bəli, Rafiq Həşmovla daha çox yaxınlıq eləyirdiniz. Və sizin çox gözəl söhbətləriniz olurdu. İntellekt öz yerində, amma nə üçünsə səni özümüzdən, nə üçünsə sizi özümüzdən çox yaşda böyük bilirdik. Bu özün təqdim deyil idi siz tərəfinizdən. Bu elə belə idi də, yəni belə görünürdü yəqin. Valla nə deyim, bunun bir neçə səbəbi ola bilər. Fikirləşirəm ki, bəlkə də bir kurs yuxarıda oxumağım, yaşca böyük olmağımın da təsiri var. Siz ədəbi bir mühitdə, ədəbi bir camiədə böyüyüb tərbiyə almışsınız. Tamamilə doğrudur. Mən hətta kulüstə demədiyim bir iki şeyi də deyim sizə. Buyurun. Mən ilkin erkən uşaqlığımı ana-babalarımın yanında keçirmişəm. Bəli. Allah hər kinə rəhmət eləsin. Allah rəhmət eləsin. Hər üçün anama da rəhmət eləsin. Allah rəhmət eləsin. Baxdiyar kişi anamın babası. Çox zəngin bir adam idi. Qarabağ zonasında, Qarabağ bölgəsində çox zəngin, olduqca zəngin bir adam idi. Hacı Misirxan, onun oğluydu. Sonra çox yaxşı ev təhsili almışdı. Quranı bilirdi, ərəb dilini, fars dilini bilirdi. Eyni zamanda Sibirdə sürgün olmuşdu. Məsələn, o kişini mən görmüşdüm, 80-ci illərin əvvəlində vəfat elədi. O, məsələn, Nizamidən, Füzulidən, Xaqanidən, Seyid Nigaridən, Seyid Əzmdən, Qasım bəy Zakirdən, Mirzə Ələkbər Sabirdən saatlarla şeir oxuyurdu. Mən çox kişiydim onda. Və mən onun oğlu, yəni mənim babam mübarək kişinin bir yerdə, onların söhbətlərində iştirak edirdim. Mənim ədəbiyyatla, şeirlə ilk ünsiyyətim əslində o vaxtdan formalar. Babam da yaxşı təhsil almışdı, ev təhsil almışdı, dini təhsil almışdı. Onlarımız ibadət edən mömin insanlar idilər və bizim, belə deyək də, babamın qonaqları olanda ədəbiyyat haqqında hökmən danışılırdı, ədəbiyyatdan söz edilirdi. O vaxt onların oxuduğu şeirlər, mən babamı itirəndə 77-ci ildə 5 yaşım yox idi. Onlar müəyyən şeylər yadıma gəlir mənim və təbii ki, bu şeylər iz qoyur adamda. Və sonraki vaxt yetişdi, mən onların yanından çıxdım, atamın evinə getdim və ilk məni təəccübləndirən şey bir qapıdakı yazı idi. Mən anamdan soruşdum ki, burada nə yazılıb? Mən birinci dəfə idi, hökmət evi görürdüm, belə deyə, hökmət evi deyirlər də, bina evi. Və qapının üstündə yazı oldu, mən anamdan soruşdum ki, bu nə daxı da? O dedi ki, bu sənsən. Çünki oraya yazmışsa Səlimov. Mən birdən-birə təəccübləndim, ya sən demə, mən söz də ola bilərəm. Məsələn, bu mənim ağlımda belə deyək də, həm ziddiyyət yaratdı, həm də bir sevinc yaratdı ki, sən demə, mən həm də sözəm də yəni. Bax, bunu hiss elədim. Sonra ilk məni, ondan sonra təəccübləndim ki, atamın zəngin kitabxanası idi. Yəni, indi ola bilsin ki, dövrə görə zəngin bir kitabxanaydı və mən heç vaxt bu qədər kitabı bir yerdə görməmişdim. Təbii ki, sonra mən öyrəndim ki, atam şeir yazır. Anam da, atam da çox geniş mütaliyyəli adamlar idilər. Baxmayaraq ki, texniki təhsilləri var idi hər ikisinin. Amma hər ikisi, məsələn, bizim evdə o vaxt yadımdadır. Azərbaycan jurnalı olurdu, Uldur jurnalı olurdu. Rusiyadan Yunanistanlı literaturanı yazılırdılar. Sonra Aqanyok jurnalı olurdu. Sonra bir-iki qadın jurnalları olurdu, o dövrün jurnalları. İndi adları yadımdan çıxıb, məsələn, mütaliyyə, məsələn, hətta anamla harf hasiləsində gələndə bizə yemək verəndən sonra 15-20 dəqiqə tələsi ki, yemək yerdi. Onda da bir jurnal məqaləsi, yaxud bir nəsə bir yazı oxuyurdu. Yəni, kitab bizim həyatımızda təbii yolla olub
Sonra da böyle de. Evet. Eləyse siz benim sualına aslında cevap verdiniz bu dəqiqələrdir. Ve özünüz de bayağı təkzib edirdiniz. Özünüz de təsdiq elədiniz ki, artık birinci, ikinci kursa gələndə tələbəliyi de öz ailənizdə keçmişdiniz de. Aslında bu bir mühit idi ki, sizi yetiştirmişdi. Siz artık ora dolğun bir şəkildə gəlmişdiniz. Bax, bunu demək istəyirdim. Anar'ın ötən ilin son gecəsi əsəri var da. Səhv verəmsə, Anar onu 28 ya 30 yaşında yazıb. Ama sanki bir 60 yaşında insanın yazdığı bir əsərdi. Müdrik bir əsərdi. Doğrudur, doğrudur. Nəcib hanım, bilirsiniz necədir? Bu... Yəni insan öz yaşından tez böyüyüb. İnsanın içi o qədər zəngindir ki, artıq o yaşda elə bir əsər yazmaq ortaya qoya bilib. Bu fikri təsdiqləyirəm, amma eyni zamanda başqa bir fikri də demək istəyirəm. Buyurun. Bəzən uşaqlar... Cavanlar bizden daha doğru görürler. Daha müdrik olurlar. Hı hı. Bu birisi neyle bağlı? Bu temizliğiyle bağlıdır. İnsan temiz olduğunca esas meselelerini görebilir. İnsan ki məişətə qarışdıqca, belə deyək, obrazda desək, hayatın içinde köhnəldikcə, o əlavə şeyleri çok görür. İçindeki uşaqlığı da itirir. Təbii ki. Hı hı. Müəyyən qədər uşaqlığı da itirir. Yani. Ona görə ədəbiyyat tarixində çoxlu faktlar var ki, 28-30 yaşa qədər. Təbii ki, böyük ədəbiyyatdan danışıram mən, yəni ortabab ədəbiyyatdan danışmıram. Çoxlu faktlar var ki, dahiyanə əsərlər məhz bu dövrə qədər yazılıb və o yazılan əsərlərdə həqiqət daha aydın görünüb. Ona görə bunda bir səbəb var. Həyata daha çox sevgi ilə baxa bilirsən. Məişətin məngənəsi səni sındırmır, sıxmır. Yəni bu şeylər düşünürəm ki, biraz da qanun uyğunluğudur. Siz dediyiniz məsələ qanun uyğunluğudur. Yaxşı, indi sizə belə bir sual verəcəyəm. 25, 28, 30 yaşında yazdığınız şeylər. Nizami Gəncəvi, məsələn, bağışlayın, elə yadıma düşdü, sözünüzə qüvvət kimi verin, bağışlayın. Buyurun, buyurun. Araya girdim. Narazı. Nizami Gəncəvi Sirlər Xəzinəsi Nizami Gəncəvinin ilk əsəridir. Bəli. Nizami Gəncəvinin bəzi ehtimallara görə əsəri 23, 24, 25 yaşlarında yazıb. Təsəvvür edirsiniz. 23, 24, 25 yaşlarında adam hələ, bilirsiniz, nəinki Sirlər Xəzinəsi səviyyəsində əsər yaza bilər. Hələ nəyin necə olduğunu belə deyək, müəyyən qədər. Amma görürsünüz, ən müdrik əsərlərindən biri yazıb. Bu görə o imanla, daxili zənginliklə, saxladığın o uşaqlıqla, müdrikliklə bağlı olur. Yaxşı, öz şeylərinizə baxanda nə deyirsiniz? 10 il, 15 il, 20 il öncə yazdığınız şeylər və bugünkü şeylər. Hansında daha səmimisiniz? Hansında... Yo, bilirsiniz, ədəbiyyatı qiymətləndirmədə mən səmimi kateqoriyasını qəbul eləmirəm. Amma sözünüzə qüvvət kimi bir şey deyim. Yəni, bu mənim öz şəxsi fikrim deyil. Çevrəmdə olan, yaxud mən onların çevrəsindəyim, belə deyək. Dostlarımızın elə qismi var ki, onlar mənim... İlk dövrdə yazdığım şeirləri daha çox xoşlayırlar. Onlara xoş gəlir. Amma mən belə deyək də, yazışı, şeiri, əsəri yazdı. Ondan çıxdı artıq, ona sahiblik eləyə bilməz. Və oxucunun da fikrinə qarışa bilməz. O bilirsiniz, artıq şairdən kənarda avtonom, muxtar bir həyat yaşayır. Ona görə mən onların fikrinə hörmətlə yanaşıram, anlayıram. Qaldı özümə... Müxtəlif dövrlərdə yazdığım müxtəlif şeirlər var. Amma bir məsələ var da, ustalıq başqa sözlə biclik. Bəzən saflığı təqlid eləyə bilir. Texnika. Texnika saflığı təqlid eləyir. Bəzən bu bizi aldada bilir. Və ədəbiyyat tarixində belə əsərlər çoxdur. Klişedir də, ülgüdür, qoyur. 9-du, 11-li, 12-lik, qulaq qafiyəsi, zəif qafiyə, nə bilim, və s. və s. Bir fikir qoyur içində, şeiri düzəldir. Şeiri düzəldir, gözəl ifadədir. Belə şeylər çoxdur. Amma indi kiməsə deyə bilməzsən bunu eləmə. Eləyir də, yəni, Əlsəmid Kür demiş ki, neynir, adam öldürmür ki, zəif şeir yazır da. Özün də xəbəri olmadan şeir düzəldir. Amma o... Amma axı şeirin altında imzasını qoyur. Yox, o, bilirsiniz, o...
axıra qədər anlamırıq. Biz axıra qədər prosesi anlamırıq. Özünü sən kənardakını alada bilərsən eyni zamanda. Amma dil təmiz deyir, bilirsiniz. Dil dəniz kimidir. Özünü təmiz deyir. Azərbaycan dili görürsünüz 800 ildir, 880 ildir Nizami Gəncəvini yaşadır. İmadəddin Nəsimini yaşadır. Füzulini yaşadır. Dil yaşadır. Ancaq dil mi? Yox, ancaq dil yox. Birinci Allah yaşadır. Sonra dil yaşadır. Əslində dil də Allahın yaratdığıdır da. Dil əslində şair kimdir? Şair, böyük şairlər. Yaxud həqiqi şeirlərin müəllifləri dilin diktə etdiklərini qeydə alanlardır. Mən hesab edirəm ki, normal şeirlərin müəllifləri sadəcə olaraq öz qəlbinə və baş verənlərə düzgün qulaq kəsilən adamlardılar. Bir anlıq təsəvvür, çanaq antenası təsəvvür edin. Sən istiqamətin düz olmalıdır ki, teleqülləyə. Sən nəyisə tuta biləsən. Onun yolu Rus şairəsi Axmatova deyirdi ki, Вы бы знали, из какого ссора рождаются стихи, вырастаются. Siz bilseydiniz hansı üzüstüm zibilliyin içindən boy atır şehir. Yəni o zibilli dediyi də əslində məişət və həyat idi. Yəni həyatın keşməkeşləri, qayğılar. Ona görə bu və Axmatovan bir fikir də yadıma düşür. O deyirdi ki, həqiqi şehirlər zərzələ kimi baş verir. Onlar düzəltmək olmaz. O baş verməlidir. Amma təbii ki, ağılla da, sonra intellektlə də müəyyən şeyləri əlbəttə ki, tənzimləmək olar və lazımdır. Bu da bizə, çünki ağıl da bizə verir. Qəlb kimi insanın iki başlanğıcı var da, intellektual başlanğıcı var, bir də intuitiv fitrəti var. Bunların ikisi birləşəndə olur Nizami Gəncəvi. Ən kamil forması olur Nizami Gəncəvi. Ağıldan və ürəkdən, qəlbdən danışdınız da. Bu yaxınlarda, bilmirəm, belə bir yazı oxudum, belə bir fikir. Deyir ki, dünyada əbədi olan bir həqiqət var ki, bu da qəlbin həqiqətidir. Bəli, bölüşürəm bu fikri o mənada ki, əgər qəlbin arınıbsa, elədir, ən böyük həqiqət qəlbin həqiqətdir. İnsanın yetə biləcəyi ən son mərtəbəyə insanı insanın qəlbi aparır. Amma o qəlb ki, o arınıb. Arınmayan qəlb yox əlbəttə. Arınmayan qəlb insanı faciəyə aparır. Maraqlıyım aşmada. Biz bu dəqiqələrdə zəlzələyə dönən və insan ruhunun o sözə çevrilən o nümunələrdən, şeirlərdən birini istəyəcək sizdən. Çünki şair qarşındadır. Çətin təqdimat elədiniz. Mən deyə bilmərəm ki, onlar zəlzələyə dönüm. Mən böyüklərin sözlərini, belə deyək, təkrar elədim. Amma ilk erkən yazdığım şeirlərdən birini oxuyum siz. Üzünə gülən sevinci, başına daş kimi dəyən qaxıncı, öpüşü qoy olsun lap axırıncı, sevirəm. Sevirəm bu yolun yolçuluğunu, qəm hərifliyimi, hərifliyin pusluğunu. Belə evdə oturub dinləsən içini, heç ara çıxmasan, kədəri, qədəri vecinə almasan, için üçün, için için elə hey ağlasan, görəcəksən ki, sən daha maraqlısan. Təzə söz yazsan, onun təzəliyinə inansan, sonra da təzə sözlər olmur deyib gülsən, ağlasan, görəcəksən ki, sən daha maraqlısan. O qədər maraqlısan ki, üzünə gülən sevinci, ağlattığın kədəri, başına daş kimi dəyən qaxıncı, emməyən qılıncı və başqa nələri sevirsən. Çünki nə əvvəlincisən, nə də axırıncı. Gözəl, çox gözəldir. Nə vaxt yazmışsınız bu şeiri? Doğru yadımda qalıbsa 97-ci ildə. Niyə yazmışsınız? Hansı hisslərdən yazmışsınız? Valla, bu çətin sualdır. Bir o yadımdadır ki, mən həmin o ərəfələrdə... Yəni, impressiyadır. Burada ancaq hisslər var. O ərəfədə 2-3 şeir yazdım. Əlbəramda o vaxt indiki Şirvan şəhərində ata evimdə idim. Çox rahat idim. Ümumiyyətlə, insanın valideynləri yanında olanda, xüsusən anası, insan energetik baxımdan çox rahat olur. O
Ərəfədə elə oxuyurdum, yazırdım. Necə yazdığımı deyə bilmərəm. Sadəcə o görünür hansısa yaşantı, hansısa içində yığılan hisslər və özünü belə bir üzə verir. İndi elə yaza bilirsiniz. Eləni bilmirəm. Yəni, indiki şeirlərin xisləti, xasiyyəti biraz başqadır. İndi yazdığım şeirlərin xisləti, xasiyyəti başqadır. Amma bir şey deyə bilərəm də. Məsələn, mən ən gözəl, özümün ən gözəl hesab etdiyim və eyni zamanda çox rahat şəkildə yazdığım şeirləri qəribət ki, anamın yanında yazmışım. O heç nəyinə məşğul olmurdu. O sadəcə toxuya bilərdi, bir kitab oxuya bilərdi. Yaxud öz mətbəx işlərinə məşğul ola bilərdi. Amma mən onu sezirdim, hiss eləyirdim. Və ən yaxşı şeirlərimi, hətta mən sonra Allah cəmi valideynlərə can sağlığı versin, dünyadan köçmüşlərə də rəhmət eləsin. Hətta ölümündən sonra ona yazdığım böyük bir şeirdə belə bir yerdə vardı ki, mən səni öz şeirlərimin həm müəllifi hesab edirəm. Çox qəribə idi ki, bax, bu baş verirdi. Sanki klapanlar açılırdı, sanki sən göylərlə təmasa daha tez keçirdin. Əlbəttə ki, mən bunu obraz kimi deyirəm. Yəni, əslində nə baş verdiyini mən axıra qədər bilmirəm. Amma bircə onu bilirəm ki, anamın yanında, onun dizinin dibində şeirlər çox rahat yazılırdı. Peki, bu energetikadır? Ola bilər. Yəni, mən... hər halda bu mənim anamla bağlıdır, mənim xidmətim deyildi. Daha doğrusu, anamızın, yəqin ki, bütün anaların, övladlarına olan sevgili münasibətidir. Bax, bayaq biz efir qabağı bir söhbət etdik. Laylalardan danışdınız. Çox gözəl fikirlər söylədiniz. Mən istədim o söhbətə bir də qayda. Bəli, biz danışdıq. Əslində, biz musiqidən danışdıq və mən söylədim ki, musiqisi gözəl olan əksər mahnıların sözləri çox zəif, sözləri çox gözəl olan mahnıların musiqisi sözləri qədər güclü olmuş. Mən sizə o sualı verdim ki, deyəsən, mahnıda sizi daha çox sözlər cavab eləyir, ya melodiya? Yox, ümumiyyətlə, musiqi, bilirsin, və indi fikrimi davam elətdim. Bu əslində niyə baş verir? Ona görə baş verir ki, yaxşı şeirlərin özünün musiqisi var. Və məşhur, səhv eləmirəmsə, Paul Valéry-nin fikridir və yaxud ola bilsin, qarışdıra bilərəm, Ximenes-in fikridir ki, hər bir şeir yalnız ona xas olan səs sırası ilə doğulur. Məsələn, Ərş ilə fərsü kafi, nun bulundu məndə cümlə cun, kəs səsini və əbsəm ol, şərhü bəyanə sırmalı. Buna nə musiqi yazırsan yaz, mənim düşüncəmə görə bu ikinci dərəcəli olacaq. Əslində, Əruzun özünüz musiqisi? Yox, məsələ Əruzda deyil, məsələ yalnız formada, ülgüdə deyil. Ülgü paltar deyil, onun içindəki bədən nədir, o hansı döyüntülərlə olacaq. Onda söhbət ruhdan gedirdi. Təbii ki, biz, bilirsiniz, eyni sözü. Şeyin ruhundan gedir. Eyni sözü. Siz də deyə bilərsiniz, mən də deyə bilərəm. Buradakı operatorlar da deyə bilər. Hərəmiz bir enerji qoya bilərik bu sözə. Və o söz müxtəlif cür təsir eləyə bilər. Ona görə böyük şeirlər var ki, onlara musiqi onları sözləri arxa plana salır. Məsələn, mən indi çox böyük əsərlər haqqında danışmaq istəmirəm. Kimlərinsə xətrinə dəyər. Bunu istəmirəm. Amma bir də görürsən ki, major söz, major mahiyyəti olan sözə minor musiqi yazılır. Minor mahiyyəti olan mahnı gülərək müğənni tərəfindən oxunur. Təəccüblənirsən ki, bu niyə belə eləyir? O oxuduğunu anlayırmı, nə oxuyur? Yəni, bir də görürsən ki, yerüstü sevgiyə aid olan, olmayan sözlərə yazılmış musiqi, yəni metafizik bir mətləbi olan, eşqə, ilahi eşqə aid olan bir musiqi, qadının kişiyə olan sevgisi kontekstində ifa olunur. Onun o profanasiya baş verir də, yəni o ucuzdaşır, saxtalaşır. Belə şeylər çoxdur. Ona görə bu məsələlərdə hər şey asılıdır bəstəkardan və şairdən, onların birgə işindən. Amma eyni zamanda əlbəttə ki, bizim mədəniyyət tariximiz, sənət tariximiz həm gözəl musiqi, həm də gözəl mahnılarla zəngidir. Amma mən musiqidə musiqini sevirəm. Şeirdə də şeiri sevirəm. Mən bu ikisini qatışdırmaq istəmirəm. Yəni, fikrim budur. Mənim üçün, məsələn, Nizami Gəncəvini anlamaq üçün
heç bir ariyaya filana qulaq asmaq lazımdır. Mən götürürəm sətri tərcümələri və başlayıram Nizami Gəncəvini oxumağa. Ya da açıram Nəsimini, başlayıram oxumağa. Məhəmməd Füzulini açıram, oxuyuram və rahat ol. Mənim üçün buna musiqi lazım deyil. Hətta o musiqi nə qədər dahiyanə olsa belə. Amma eyni zamanda, məsələn, mən Qara Qarayevin tutalım eskizinə, etüdünə, nə bilim, qulaq asmaq üçün, adacıya qulaq asmaq üçün mənə heç bir söz lazım deyil. Orada bütün mətləblər var. Mən bunları qarışdırmağın tərəfində deyiləm. Xalis sənətin tərəfində. Qaldı o nənəmiz məsələsi belədir də. Bilirsiniz, mən həmişə bu fikirdə olmuşam, xüsusən yaşada olduqca bunu çox yaxşı anlayıram. Baxın, məsələn, bir gün özümə sual verdim. Necə olur ki, bir bayatı, əzizim vətən yaxşı, geyməyə kətan yaxşı, gəzməyə qərib ölkə, ölməyə vətən. Min illərdir yol gəlir və bizim ədəbiyyatdadır. Heç nə onu köhnəltmir. Bir nəfər, bir azərbaycanlı dilin daşısı olub qürbətdə, vətəni üçün çox darıxıb, heç bir ədəbiyyat eşqi olmayıb. Sadəcə olaraq xalq dilində desək, dərd onu danışdırıb, xiffət onu danışdırıb. Onun heç bir ədəbiyyat iddiası olmayıb. Və ona görə xalis sənət yaranıb. Biz ədəbiyyatla məşğul olduqca, dırnaq içində deyirəm, ustalaşdıqca və müəyyən qədər bizləşdikcə, əlbəttə ki, o saflıq, xalis saflıq deyilən şey var ki, ondan uzaqlaşın. Ondan bir qədər, onu təqlid eləməyə başlayırıq. Sanki sintetik məhsullar əldə edirik. Bu da çətindir, çünki o təzəliyi, ilkinliyi saxlamaq qəlizdir, çətindir. O istirab hesabına, yalnız istirab hesabına başa gəlir. Və yaxud sən çox mömin olmalısan ki, bunu, belə deyək də, daha rahat eləyəsin. Mən ona görə birincilərdən deyiləm, istirab çəkənlərdən. İtirən və sonra itirdiyinə görə istirab çəkənlərdən. Səlim, bir söhbəti elə alıda olmuşuq ki, bəli, bizim verilişimizin, yox, verilişimizin həm də musiqi ilə bağlı olduğunu unutmuşuq. Bu məqamda mən düşünürəm ki, bir musiqi eşitsək, dinləsək, gözəl olar. Və bu dəqiqələrdə Respublikamızın əməkdar artisti, Akademik Opera və Balet Teatrının salisi Səbinə Vahabzadə Niyazinin bəstəsi olan Arzumu bizə ifa edəcək. Oh,
gözəl. Çox sağ ol, Səbinə xanım. Təşəkkür edirik sizdən. Və xatirimə bu yaxınlarda oxuduğum belə bir fikir düşdü. Səhv eləmirəmsə, Günel Anarqızın 6-cı əsərindən idi. Deyir ki, əgər mənə yaşamaq üçün başqa bir substansiya təklif eləsəydilər, mən musiqi, poeziya və qoxudan ibarət bir substansiyanı seçərdim. Mənsə, yəqin ki, musiqi, söz və poeziya və səsdən ibarət bir substansiya seçərdim. Və siz, Səlim, siz necə düşünürsünüz? Baxın, istənilən söz eyni zamanda səsdir. Bəli. Biz xalis səsdən yaşaya bilmərik. Xalis səsdən heyvanlar yaşayır. Musiqi, istənilən musiqi. Yəni, musiqi parçası. Bəli. Həm də sözdür. Ola bilsin, çox yozumlu sözdür, amma sözdür. Çünki özündə hansısa mətləbi daşıyır. Ona görə mən düşünəm səs, söz və yazı, yəni onun kaliqrafiyası. Bunlar eyni şeydir. Bir anlıq çox tinli stəkan olur, ruslar ona granyonlu stəkan olur. Elə bilin ki, çox tinli stəkandır. Bir tini səsdir, bir tini sözdür, bir tini nədir, bir tini mənadır. Mən düşünürəm ki, bir vəhdət halı olmalıdır. Mən çətindir, mənə deyim ki, nəyisə, görüntüdür, eyni zamanda hər bir şey görüntüdür, təsvirdir. Ona görə çətindir mənə deyim. Allah bu dünyanı o qədər kamil yaradıb ki, ya həyatı elə yaratdığı kimi hər şey ilə götürmək lazımdır. Və yaxud olmamaq lazımdır. Mənə nədənsə belə gəlir. Çünki həyat, səssiz həyat yoxdur, sözsüz həyat yoxdur, bənasız həyat yoxdur, görüntüsüz həyat yoxdur. Ona görə mən Allahın işlərinə qarışmaq istəmirəm. Yaxşı. Elə isə belə bir sual verin. Bax, həmişə bütün hissləri, duyğularınızı ifadə etməkdə həmişə mi söz sizə kömək edir? Yəni, sözün aciz qaldığı məqamlar olur. Çünki dilimizdə belə bir ifadə var, deyir ki, deməyə söz tapmadım. Fikrimi sözlərlə ifadə edə bilmədim. Sizdə necə? Məndə elə situasiya olmayıb, yalan deyil, yalan danışmaq istəmirəm. Çünki əslində o deməyə söz tapmadım, sözün yoxluğundan yox, hadisənin təsir qüvvəsinin böyüklüyünü göstərmək üçün deyilən bir təbiyyətdir. Elə bir şey yoxdur ki, sən onu sözlə ifadə edə bilməyəsən. Sadəcə baş verən hadisənin qəfilliyi sənə adekvat sözü seçmək imkanı saxlamır deyə biz bunu deməyə məcbur qalırıq. Mənim üçün ümumiyyətlə elə bir hal olmayıb ki, yaşadığım şeyi ifadə edə bilməyib. Onda söz həmişə sizə kömək edib də, siz sözə kömək eləməz. Çünki mən özüm də sözəm. Yaxşı, Səlim, nəyə görə şeir yazırsınız? Bu sualın cavabı yoxdur. Anladığım şeyi ifadə eləməkdə çətinlik çəkmirəm. Anlamıram, ifadə eləmirəmsə deməli anlamıram. Ona görə məncə belədir. Nəyə görə soruşuram? Bir dəfə şair, yəni qələmini hörmət etdiyim şairlərdən birinə verdim bu sualı. O dedi ki, mən ətrafı insanları tanımaq üçün şeir yazıram. Mən söylədim ki, əgər insan heç elə məqamlar olur ki, özü özünü tanımır, özü özündən baş çıxara bilmir, özü özünü dərk edə bilmir. Belə olduğu halda insan özü özünü dərk edir, son məqama qədər dərk edə bilmədiyi halda necə ola bilər ki, sən insanı tanıya biləsən, ətrafdakı bir insanı tanıya biləsən? Mən bu sualın cavabını bilmirəm. Əslində, dərindən baxanda biz niyə çörək pişiririk, biz niyə pinəçiyik, biz niyə rəssamıq, biz niyə musiqiçiyik, biz niyə ofçuyuq, suallarının da cavabı yoxdur. Dərindən baxanda cavabı yoxdur. Biz niyə ofçuyuq? Öldürməyə mi istəyirik? Yox, əksinə, bəlkə biz yaşatmaq istəyirik. Olmuzu satırıq, pul qazanırıq, kimsə aparıb edir. Bu şeylərin bir mənalı cavabı yoxdur. Ümumiyyətlə, dərindən baxanda insan fəaliyyətlərinin bir çoxu Allah iradəsini yerinə yetirmək üçündür. Və bu yolda yaranan suallara cavablardır. Bütün peşələr, bütün işlər. Söz sənəti sadəcə olaraq nəzərə almaq lazım ki, insanın havadan sonra ən çox istifadə elədiyi şey sözdür. Biz ən çox istifadə elədiyimiz şey havadır.
sonra sözdür. Hatta hava özü belə sözdür. Demek biz en çok istifadə edirik elə sözü. Ona göre şairlik peşesi, yazıcılık peşesi biraz farklıdır. Çünkü biz en çok istifadə edildiğimiz şeyi sənət alına getiririk. Burada gəlizlik başlayır. Adi sözlə, bədi sözün fərqi vs. vs. Burada artık sənət məsələləri başlayır. Lap belə dəqiq desəm, akademik söhbətlər başlayır. Bu isə düşünürəm başqa vaxtın və uzun söhbətin olsun. Ümumiyyətlə, şairlik peşədir, yoxsa ruhalıdır insan? Bütün peşələr həm də ruhalıdır. Bütün peşələr? Bütün peşələr. İnanın ki, sevərək görünən bütün işlər ruhalıdır. Sevməyərək görünən bütün işlər elə bir qədər yarımçılıq və peşədir. Əslində peşəkar deyirik də. İşin peşəkarı olmaq lazımdır. Onun texniki tərəflərini mənimsəmək lazımdır və həmişə formada olmaq lazımdır. Amma bu ruh halı ilə, yüksək ruhla, daxili belə deyək səbatla və s. və s. qəlblə baş verirsə, bu artıq başqa nəticə verir. Bu bayaq dedim də hansı şeirlər yaranır. Hər bir halda şairliyi peşə kimi öyrənmək mümkün deyil. Ümumiyyətlə belədir də, bəli, şairliyin təhsili yoxdur. Bəli. Amma başqa bir alternativ də var axı. Bəyəm hər oxuyan molla fənah olurmu? Bəyəm hər, məsələn, istənilən peşəni götürək. Dulusçu, misgər, sən onun təhsilini ala bilərsən. Məsələn, mən adam tanıyıram, bir başqa təhsil alıb, tamam başqa bir peşə ilə məşğul olur. Ona görə ki, onu sevib, ona görə ki, o ürəyinə yatıb. Bu məsələ, yenə də deyirəm, bir mənalı deyil. Mən dəqiq cavabları bilmirəm. Bax, söhbətimiz ərzində bir neçə dəfə dediniz ki, cavabını bilmirəm, cavabını bilmirəm. Bu cavabları bilməmək sizi incitmir ki? Əksinə, xilas eləyir. Doğrudan? Əlbəttə. Yəni, cavabını bilməmək yalan danışmamalıdır mənə. Mən necə cavabını bilmədiyim şeyi ağlı-ağlı durum sizə izah edeyim? Bilmirəm də. Bu artıq məni yalandan xilas eləyir. Eyni zamanda bizi dinləyən adamları da yalandan xilas eləyir. Yox? Elədir. Birinci məni xilas eləyir. Çünki mən doğrudan bilmirəm. Birisi bir şey deyim sizə, maraqlı, təəssüflü, kədərli, eyni zamanda bizim ədəbiyyatın faktıdır. Bu yaxınlarda Hüseyin Cavidin dindirilmə protokollarını oxuyurdu. Hüseyin Cavidin əleyhinə ifadə vermiş adamlarla bağlı. İttihamçı deyir ki, axı filan kəs sizin haqqınızda deyir ki, siz pan-türkçisiz, nə bilim, əks inqilabçısız və s. fəaliyyət göstərmişdir. Deyir, filan kəs düz demir. Deyir, müstəntiq təkrar sual verir. Axı, sizcə niyə filan kəs yalan danışır? Hüseyin Cavid deyir ki, mən bilmirəm. O deyə bilər də, o şər atır, böhtan danışır. Amma demir. Çünki onun da elə olduğunu bilmir. Çünki bəlkə həmin adamı incidiblər. Bəlkə həmin adamı çox böyük əzab veriblər. Və o məcbur olub, xilas olmaq üçün nəsə deyib, o necə deyə bilər böhtan atıb? Hüseyin Cavid kimi adam, İblis əsərini yazmış adam, şərin genezisi ilə məşğul olmuş adam deyir ki, mən bilmirəm. Bu görə bilmirəm cavabı yaxşı cavabdır. Çoxlu yanlış bilirəmlərdən daha yaxşı. Amma mən bilirəm ki, verişimizin bu hissəsində bizi gözəl bir musiqi gözləyir. Sərfan Bürüyəzadənin ifasında Azərbaycan musiqi xəzinəsindən gözəl bir ifa mahnı olacaq. Buyurun Sərfan. Görüş yerine
sardayam yar gel gel. Evdi unutma görüş yerinde ilk bahardayam yar gel. Vefadarım benim ilk baharım benim. Eşkinde görmüşem saadetim. Aferin, teşekkür ederim. Çok güzel idi. Sağ olun, teşekkür ederim. Söyleyebilmem ama hakikaten de ben bu dakikalarda hislerimi sözle ifade etmekte acizim. Teşekkür çok ederim. Sağ olun, teşekkür ederim size. Ha, siz hangi sözlerle veya da hangi bir bundan sonra hangi bir şeyle böyle şey yerindeydi yani. Mahnı özü hisleri ifade edirdi diye bizim tekrar onu onun yarattığı şerh etmeye ihtiyacı yoktu. Hisleri düşünmürem.
Deyir, qabaq-qabaq kitablar oxudum, alim oldum. Amma həyatı mənə eşqin özü öyrətdi, eşq öyrətdi. Siz nə deyəcəksiniz? Bizim deyə biləcəyimiz ən ağıllı şey bizə qədər deyilmiş ən ağıllı şeyləri təkrarlamaqdır. İnsan özü-özünün öz kitabını oxumağa bacarmalıdır. Ümumiyyətlə, bu həyatın dərki insanın başına gələn hadisələrin, yaşadığı həyatın təhlilindən başlayır. Çünki məşhur bir hədis var, orada deyilir, Allah hadisələrin dili ilə sizinlə danışır. Elə bir həyatımızda hadisə yoxdur ki, mən buna əminəm ki, o hadisədə bizim gələcəyimizlə bağlı bizə mesaj olmasın. Başqa məsələdir ki, biz bunu oxuya bilirik, sezirik, sezmirik. Məsələn, mənim öz biografiyamda başıma gələn əksər şeylərin, xoşa gəlməyən şeylərin səbəbi mən özüm olmur. Mən bunu çox yaxşı bilirəm. Xoş şeylərin səbəbi Allah olub və onun vasitəsilə dostlarım olub. Bax, bunu belə deyək, bəzəksiz, düzəksiz və olduğu kimi deyirəm. Bu yaxınlarda, bəli, təxminən 1-2 həftə bundan öncə Ruslan Mollayevin səhv eləmirəsə, bəli, rejissorluğu olduğu Sözün Zəfəri, bəli, belə bir film ekranlara çıxdı. Orada sizə məxsus şeiri dinlədik. Bəli. Bəlkə təqdim eləyək bu məqamda həmin fragmenti. Həmin qadına məktub. Mənə şəkil göndərdin uzun illərdən sonra. Bəraət üçün şəkillər görən nə deməli idi? Hə, elədi sükutda gizlənib bütün sözlər. Gözəldi saçında ağ, istirabın sancağı. Mənimsə köksümdədir xəyanət qəlpələri. Şəhvətin köynəyini təəssüf yeri qurudub, birlikdə son günümüz, yəni o duruş, əda, keçmişin yaddaşında indi çoxdan soluq. İndi mən çox düşmüşəm. Sən də cavan deyilsən. Qırışları gizlətmir boynundakı yaylığın. Tənhasan. Yeməyini yəqin yavan yiyirsən. Gövdəni gəzdirəndə büdrüyür ayaqların. Adamlar deyilik. Qalar üz gözümüz, düzgüdə təskinliyin gözəlliyin deyilsə, heç olmasa dadına yetişsin diriliyin. Balaca şəhərlərin çox rahat dünyası var, 3-4 dükan, meydança, klub və qəbristanlıq. Amma əsas bu deyil, orada bütün söhbətlər dünyanın özü qədər yaman çəkər adam. Ömür arda yaşansa, tale orada qonaqdır, qonaqsa qovmazlar, bir də adət var axı. Axşamları tum çırtlat, pəncərədən aya bax. Leylanın məcnununda son hərf üçün başsındır. Ümidlərlə yama sabahın cübbəsini, dualardan bərk yapış, təkcə özün üçün yox. Xatirə güvəsini təmiz döz başından. İndisə getməliyəm. Oğlum məktəbdən çıxır. Nə deyim? Şeir deyirdi hər şey. Hə də. Kiçik bir şeydir, amma insanın həyatının bütün mərhələləri keçir bu şeirdən. Bəli. Çox gözəldir deyirsən, deyə bilmirsən. Çünki axı bu bənzətmə də cılızdır bu şeirin qarşısında, bu fikirlərin qarşısında. Ən böyük şair həyatdır. Biz bilirsiniz, mən bunu bəzi Avropa şairlərinin şeirlərini oxuyanda hiss elədim. Uşaqlar həyata çox maraqla baxırlar axı. Heyrət dolu gözlərlə baxırlar. Onlar həyatı olduğu kimi sevə bilirlər. Onlar əlavə heç nə eləmirlər. Onlar analarını ana kimi, atalarını ata kimi, ağacı ağac kimi, günəşi günəş kimi. Hər şey olduğu kimi sevirlər və anlayırlar ki, hər şey elə bizim gördüyümüz kimi, olduğu kimi kamil yaradılıb. Çox təəssüf. Və bəlkə də təəssüflənmək indi minor mənada özünü doğruldur, amma genəldə böyük mənada elə deyil. Çox təəssüf ki, dərdlər də elədir, problemlər də elədir, yaşanan tarixçələr də elədir. Yaşanmasa tarixçə, biz anlamırıq. Biz
belə xəlq olmuş, fitrətimiz budur. Yalnız istisna edirəm böyük möminləri. İnsan hadisə ilə böyür. Ona görə bayağı mən sizə dedim ki, biz öz baş verən hadisələrlə Allah bizi ilə danışır, bizi başa salmağa çalışır. Ona görə biz elə başımıza gələn tarixçələri doğru dürüst, həm də anlayaraq yaza bilsək, elə bu ədəbiyyat olacaq. Mən bu şeyin üstündə demirəm, ümumiyyətlə deyirəm. Yəni, düz başa düşün, yalancı təvazökarlıqla da aram yoxdur. Amma eyni zamanda qeyri təvazökar görünmək arzum da yoxdur. Hesab edirəm ki, həyatı olduğu kimi yaza bilsəydik, buna cəhd edəsəydik, yaxşı nəticələr əldə edəyərdik. Rilkenin düyün elegiyalarında bir parça var. Deyir, bəlkə biz bu dünyaya quyu, sütun, günəş demək üçün gəldik. Amma bu sözləri elə demək üçündür ki, bu şeylərin özü belə fəhm eləyə bilmirdi. Çox dərin bir şeydir. Ona görə belə. Bəli, əslində həyat elə özü də gözlənilməz keçidlərdən ibarətdir də. Gözlənilməz keçidlərin üzərində qurulub da. Siz bunu daha yaxşı. Gözlənilməzli həyatın müəllifinin biz olmadığımızı sübut edir də. Yəni, biz müəllif olduğumuz şeylərin əvvəlini də sonrasında bilirik. Gözlənilməzi Allahın təcəllisidir, yəni Allahın varlığını sübut edən bir şeydir. Bu tərəfindən çox, ümumiyyətlə, gözəl bir nemətdir gözlənilməzlik. Baxın, əslində nəyin üstünə gəlmək istəyirəm? Daha doğrusu, söhbətimizin axarı bu istiqamətə gətirir və biz bu mövzuya mütləq toxunmalıydıq. İkinci Qarabağ döyüşləri, ordumuzun şanlı qələbəsi. Müzəffər ordumuzun bütün dünyaya səs salması. Əslində bu özü, biz bunu gözlənilməzdik, kim söyləyə bilməliyik. Bu Allahın bir lütfü idi də. Təbii ki, bizim qələbəmizi şərtləndirən, təmin edən amillər var idi. Bunu ölkənin prezidenti, Ali Başkomandan öz çıxışlarında, xüsusən bu son 6-7 aydakı proseslər zamanı xalqla mütəmadi ünsiyyətlərində izah elədi. Burada o müzəffər ordunun formalaşması, silahların alınması, siyasi zəminin hazırlanması və s. və s. və s. və ən nəhayət və bəlkə də ən birinci qəhrəman şəhidlərimiz, qazilərimiz, onların qəhrəmanlığı bu qələbəni təmin elədi. Amma bütün bu məsələlər baş verən hadisələrin görünən tərəfi. Mənə elə gəlir ki, görünməyən tərəf vardır və biz bunu hamımız hiss edirdik. Məsələn, məni ən mütəəssir edən şeylərdən biri, gözüm doldu, bir neçə səhnə var idi. Biri ölkə prezidenti İlham Əliyevin və Türkiyə Cumhuriyyətinin prezidenti Cənab Ərdoğanın Şəhidlər Camiəsində birgə namaz qılmaları idi. Məsələn, bu məni riqqətə gətirdi. Bircə bu anı görmək üçün yaşamağa dəyərdi. Bu qələbəni şərtləndirən, onu bizə siz dediyiniz kimi lütf verən Allaha şükür idi. Çünki biz dəyişməliydik ki, qələbə bizim olsun. Mən belə hesab edirəm ki, bu illər ərzində biz millət olaraq, toplum olaraq, cəmaat olaraq yaxşıya doğru dəyişdik ki, çoxlu şeylərə münasibətimizi dəyişdik ki, Allah bizə bu lütfü verdi. Çünki hər bir qələbənin əsasında o qələbəyə layiq olma məsələsi durur. Və bu o deməkdir ki, biz eyni zamanda o məğlubiyyətlər də layiq idik, onu yaşamalıydıq ki, katarsis keçirdək, təmizləmək. Və çox şükür olsun Allah ki, elə belə də oldu və biz bunu yaşadıq. Və hesab edirəm ki, bizim Azərbaycan ədəbiyyatının sözü də bundan sonra dəyişəcək, tamam başqa mərhələyə keçirəcək. Və bugünlərdə, daha doğrusu bir neçə ay öncə, bizim gözəl rejissorumuz, çox hörmət etdiyim bir insan, Elçin Musaoğlu'nun Kağız Ev filmi ekranlara çıxdı. Oradakı şiir parçası bir əsər idi, bir sənət əsəri idi. Və bu sizə məxsus idi, şübhəsiz ki. Mən istərdim bu dəqiqələrdə Pərvizdən xahiş edək həmin şiir parçasını səsləndirsin. Kağızdan bir ev qurmuşduq nə vaxtsa. Gündüz kimi dümağ idi divarı. Talvarında sarı salxım üzümü,
həyətində şirin narı, zoğalı. Sürahisi əlimizə sığaldı, bir cüt gözdü pəncərəsi gecələr. Eyvanına bütün məhəllə sığardı, qəhqəhə ilə gülüşərdi körpələr. Burulardı bacasının tüstüsü, qapısının cırıldısı holavar. Birdən-birə qəhət oldu istisi, qaçaq oldu birdən-birə eloba. Birdən-birə su yerinə həlməşi, irin axdı, susuz qaldı bağatı. Yetim qaldı həyət baca, ev eşi, uçub getdi laylası ilə bayatı. Namərd yağı göz diksə də yurduma, evimizə düz gəlmədi dirəyi. Budur yenə qayıtmışıq atacan, kimi şəhid, kimi qazi, kimi ruh. Bayatı ilə holavarla qarışıq, bir havayla yenə dövrə vururuq. Xatirələr bizimlədi qolqoyun, hamı sağdı, hamı şaddı anacan. Çal çağırdı el obada, toy düyün. Bu evi biz qurmuş idik o vaxtdan. Bu hansı ev idi? Ümidlərdən qurduğumuz ev idi. Bu ölkəmizdir. Bu bizim ölkəmizdir, bu bizim evimizdir. Yəni bu yalnız Həsənin, Məhəmmədin, Günəlin evi deyildi. Bu sizin eviniz idi, mənim evim idi. Bu bizim bədənimizin bir parçası idi, Qarabağ. Yadımdadır Rafiq Əşimovdan, yenə də elə Elçin Musaoğlu ilə illər əvvəl Qaşqır şəhərində film çəkirdik. Qamış şəhərin yuxuları. Orada bir, deyəsən Cəbrayıldan idi o qadın. Yaşlı bir qadın müdrik bir söz dedi. Dedi, biz torpaqdan yaranmışıq da. Biz torpağımızı itirməklə əslində özümüzü, öz bədənimizi itirmişik. Və biz bugün o torpaqlara qaytarmanı öz bədənimizi qaytarırıq. Vəhdət oluruq, bütünləşirik. Ona görə Elçin Musaoğlu gecə zəng elədi mənə və dedi ki, belə bir film çəkmək istəyir. Biraz film haqqında danışdı. Gözəl Kağız Ev. Çox gözəl. Bəli, Elçin çoxlu maraqlı işləri var. Biri də bu idi, sağ olsun. Elə o savaş dövründə çəkilən maraqlı dokumental filmlərdən biri idi. Özə zamanında bəli, çəkilən. Bəli, bəli, bəli. Mən sizə təşəkkür edirəm. Çox sağ olun, çox gözəl və zəngin bir insansız, gözəl müsahibsiz. Düzdür, biz müəyyən məsələlərdən danışmadıq. Gələn söhbətlərimizə qalsın, bəli. Və mən verilişimizin sonunda bir daha tamaşaçıların adına, öz adına sizə təşəkkür edəcəyəm. Təşəkkürümü bildirəcəyəm. Var olun, Səlim. Yüz yaşayın, gözəl əsərlərlə bizi sevindirin və elə həyatın özündən, gələn gözəl bir şeirlə mən bugünkü verilişimizə nöqtə qoymaq istərdim. Əslində, bu formatda biz verilişimizi heç vaxt yekunlaşdırmamışıq. Amma düşünürəm ki, bu lap elə vaxtına, zamanına hesablanmış bir nöqtə olar. Açığını sizə bir şey etiraf eləyim. Mən çoxdan da belə təsirlənməmişdim, gözlərimdə olmamışdı sizin bu şeirlərdən. Məni çox tutdu. Mən də sizə qarşılığa bir etiraf edeyim ki, mən axır vaxtlar söhbətə cəlb olunmuram. Yəni, müsahibə verirəm, amma suallar mənə üçün maraqsız olur. Bugün mənə maraqlıydı. Təşəkkür edirəm sizə, çox sağ olun. İndi sükut, tez-tez kəsirir mənim sözümü. Əvvəlki tək qan qaynamır indi damarda, güzgülərdə qaçırdıram tez-tez gözümü. Adımı da heç yazmıram tərli divarda. Qırxı çıxdı bu ömrün canım sevgilim, heç darılma çarxı hələ şükür fırlanır. Bir sabah sual etsən, anı sevgilim, görərsən ki bir yel əsir, çöp dığırlanır. Bir quş onu dimdiyinə alıb götürər, asta-asta qanad çalıb qalxar yuxarı. O quş onu yuvasında divara hörər, qorumaq üçün ətcə bala quş balaları. Dövrənə al nəvələri, sən də əzizdə,
üzerinde gözümü tap, adımı çağır, kederi kov. Ah nelerim.